Dekabrın 11-də Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviç Azərbaycanda ifadə azadlığının vəziyyəti, hüquqşünasların hüquqlarının pozulması və məcburi köçkünlərin hüquqlarına dair hesabat dərc edib. Məruzə Avropa Komissarının nümayəndə heyətinin iyulun 8-dən 12-sinədək Azərbaycanda keçirdiyi görüşlərin əsasında yazılıb. Miyatoviç Azərbaycanda söz azadlığının qorunmasında az irəliləyişin əldə olunmasından təəssüflənir. Onun sözlərinə görə, hökuməti tənqid edən jurnalistlər və sosial şəbəkələrin fəalları mütəmadi olaraq həbs edilirlər. Onlara qarşı polisə müqavimət, xuliqanlıq, pul qoparma, vergidən yayınma, etnik, dini mərifət qızışdırma, vətənə xəyanət, narkotik maddə və yaxud silah saxlama ittihamları irəli sürülür. Səfər zamanı komissar həbsdə olan jurnalistlər Seymur Həzi və Əfqan Muxtarlı ilə görüşüb. Seymur Həzinin 5 illik həbs müddəti avqustun 29-unda bitib və o azadlığa çıxıb. Komissar Azərbaycan hakimiyyətini öz baxışlarına görə həbs olunan şəxslərin hamısını azadlığa buraxmağa çağırır. Onlarla jurnalistin, vəkilin, siyasi fəalın və insan haqları müdafiəçisinin ölkədən çıxışına qadağa qoyulub. O, hakimiyyəti bu qanunsuz əngəllərdən çəkinməyə çağırıb. Azərbaycanda gələn il fevralın 9-una təyin edilmiş növbədən kənar parlament seçkilərində iştirak etmək üçün indiyə qədər 50-yə yaxın şəxs müraciət edib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov komissiyanın bugün keçirilən iclasında deyib. Pənahov bildirib ki, həmin müraciət edən şəxslərin 7 nəfərinin namizədliyi artıq təsdiq olunub. Respublikaçı Alternativ Partiyası fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərində seçki bloku şəklində iştirak edəcək. Bu barədə bugünkü mətbuat konfransında partiyanın lideri İlqar Məmmədov bildirib. Onun sözlərinə görə, blok Real Cumhuriyyətçilər İttifaqı adlanacaq. Bloka partiya üzvləri, eləcə də müstəqil namizədlər daxil olacaq. O, blok iştirakçılarının birgə bəyanatını oxuyub. Milli Məclisə seçildiyimiz təqdirdə eyni adlı blok şəklində fəaliyyət göstərəcəyik, deyə İlqar Məmmədov bildirib. O qeyd edib ki, bloka onun mövqeyini dəstəkləyən başqa qurumlar da daxil ola bilər. Müraciət olunsa məsələyə baxılacaq və müvafiq qərar qəbul ediləcək, deyə Məmmədov əlavə edib. O, bu müstəqil namizədlərdən ikisini, həkim Vasif İsmayıllı və Xarici İşlər Nazirliyi və BP şirkətinin keçmiş əməkdaşı İlçin Haqverdiyevi təqdim edib. Məmmədovun sözlərinə görə, tezliklə seçki qabağı koalisiya üzvlərinin yeni adları açıqlanacaq. Ümumilikdə, Real Partiyasından seçkilərdə 42 namizəd iştirak edəcək. Vətəndaş Əmrəyliyi platforması tanınmış azərbaycanlı hüquq müdafiəçisi Oqtay Gülalıyevin həyatına sui-qəsdi pisləyir və ATƏT, Avropa Şurası, BMT və həmin təşkilatların üzvü olan dövlətləri bu hadisə ilə bağlı beynəlxalq araşdırma aparmağa çağırır. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun bəyanatında qeyd olunur ki, Oqtay Gülalıyev 2019-cu il oktyabrın 29-unda Azərbaycanın paytaxtında gündüz saatlarında piyada keçidini keçərkən qəsdən avtomobillə vurulub. O, başından ciddi travma alıb və komaya düşüb. Ölkədəki və dünyada baş qaldıran ictimai etirazlardan sonra Azərbaycan hakimiyyəti xüsusi təyyarə ayıraraq Oqtay Gülalıyevi İstanbuldakı klinikalardan birinə göndərib və orada yüksək ixtisaslı həkimlər tərəfindən yenidən əməliyyat olunub. Türkiyəli həkimlərin sözlərinə görə, əgər qəzadan sonra ilk 4 saat ərzində müvafiq yardım göstərilsəydi, hüquq müdafiəçisinin həyatına təhlükə olmayacaqdı. 2019-cu il ərzində Gülalıyev 8 dəfə hüquq mühafizə orqanlarına çağrılıb, qanunsuz olaraq dindirilib, psixoloji təzyiqə məruz qalıb və ondan insan hüquqları ilə əlaqədar fəaliyyətlərə siyasi məhbuslar məsələsini işıqlandırmağa son qoymaq tələb edilib. 2012-ci ildə isə Oqtay Gülalıyev hüquq müdafiə fəaliyyətinə görə həbs edilib və bir neçə ay həbsdə qalıb. Avropa Şurası Parlament Assambleyasının Hüquqi Məsələlər və İnsan Haqları Komitəsi hesab edir ki, Azərbaycanda sistemli siyasi məhbus problemi var və hakimiyyəti qeydiyyata alınmış hallara yenidən baxmağa çağırır. Bu barədə komitənin Avropa Şurasının saytında yerləşdirilmiş məlumatında deyilir. Avropa Şurası Parlament Assambleyası Komitəsi Avropa İnsan Hüquqları Məhkəməsinin gəldiyi nəticələr əsasında və
Avropa Şurası Parlament Assambleyasının təqdimatına əsasən bir sıra şəxslərin siyasi məhbus olduğunu müəyyən edib. Komitə Avropa Şurası Parlament Assambleyasının məhkəmə sistemindən siyasi motivlə istifadə kimi narahat edici nümunənin olduğu haqqında rəyi ilə razıdır. Bununla əlaqədar Azərbaycan Avropa İnsan Haqları Konvensiyası öhdəliklərini yerinə yetirməsi üçün fundamental islahatlar aparmalıdır. Komitə Azərbaycan hakimiyyətinin son illər penitensiar, məhkəmə, ədliyyə sistemlərində islahatlar yönündə atdığı addımları alqışlayır. Ancaq indiyədək görülən tədbirlərin Avropa İnsan Hüquqları Məhkəməsinin spesifik tələblərini yerinə yetirməkdən ötürü kifayət edəcəyinə inanmır. Komitə hesab edir ki, məhkəmənin qərarları adı çəkilən şəxslərin siyasi məhbus olduğu haqqında geniş və müntəzəm olaraq yenilənən siyahıların doğru olduğunu təsdiq edir. Komitə israrla hakimiyyəti qeyd edilən problemlərin mövcudluğunu etiraf etməyə və Avropa Məhkəməsinin qərarlarının tam və səmərəli şəkildə yerinə yetirilməsi üçün tədbirlər görməyə çağırır. Avropa Şurası Parlament Assambleyası fevralın 9-da Azərbaycanda keçiriləcək növbədənkənar parlament seçkilərini müşahidə edəcək. Bu barədə Şuranın Azərbaycanda demokratik institutların fəaliyyətinə dair məruzətçisi Stefan Şennak məlumat verib. Onun sözlərinə görə, dekabrın 14-də Avropa Şurası Parlament Assambleyasında müşahidəçilərdən ibarət komissiya yaradılacaq və tərkibi təsdiq ediləcək. Müşahidəçilərin sayı 30-dan çox olacaq, deyə bildirilir.